Həftənin ilk günü paytaxtın Şəmsi Bədəlbəli 84 ünvanından həyəcanlı soraq alıb hadisə yerinə tələsdik. Sakinlər yenə küçəyə toplaşmışdılar. Hamı həyəcanla qadın, uşaq və qocalara qarşı köbudluqdan, hamilə qadına edilən zorakılıqdan, onun aldığı zərbədən hamiləliyinin yarımçıq kəsilmək qorxusu keçirdiyindən danışırdı. Qadının sözlərinə görə söküntü aparan təşkilatın nümayəndəsi onu etirazdan çəkindirmək üçün qarına təpi vurub və bunu qonşuların hamısı görüb. Şikayetçi sakinlerin dediğine göre köçmek için onlara 10 gün vaxt veriblər. Əks halda mənzillər xəbərdarlıq edilmədən günün istənilən saatında söküləcək. Kimlərsə bizim hesabımıza varlanmaq istəyirlər. Bizə hər kvadrat metrə 1500 manat ödəyib, ərazini investorlara 4000 manata satırlar. Bunu da sakinlər deyir. Son günlər ərazidə qarşıdurma halları artıb, sakinlərin tələbi ilə hakimiyyət nümayəndələrinin təklifi üst-üstə düşmədiyindən narazılıqlar çoxalıb. Gedin hara istəyirsiniz şikayət edin. O biri həyətin sakinləri nə edə bildilər ki, siz də nə edəsiz? Russan, get Rusiyada yaşa. Evdən çıxmasanız dağılan tirlərin altında qalacaqsınız. Kimi hədələr bitmək bilmir. Az sonra hamilə qadının halı pisləşir, qonşular təcili tibbi yardım maşını çağırırlar. Əraziyə aparan yollar bağlı olduğundan həkimlər yolun yarısını piyada keçməli olurlar. Xəstəni Semaş qadına xəstəxanaya çatdırmağa tələsən təcili yardım maşını ərazidən uzaqlaşan kimi sakinlər yolu açmağa başlayırlar. Onlar hələ də istədiklərinə nail ola biləcəklərinə ümid edirlər.